Dədəmalı serialı var. İndi o serialın da çəkiliş meydançasından xəbər verəcəyik sizə. Beş yüz qoyun quzunu belə qərara gəldim ki... Ən baxımlı və reytingli seriallardan olan Dədəmalı izləyicilərini macera dolu sürət xətti ilə sevindirməyə də davam edir. Çəkiliş meydançasından isti-isti görüntüləri sizə təqdim edirik. Nələr baş verir, nələr? Gözüm bir dayı. Səndən xəbərsiz bir dənə doğum olur. Amma Lev. Serialda Dünyamalı obrazını canlandıran tanımış müğənni Coşqun Viləş ötən mövsümdən tamaşaçıların sevimlisi olmağı bacarıb. Amma bir əmması var. O, ssenaristləri təhdid edib. Görəsən, niyə? Buna səbəb nədir? Hələ nələr olacaq, gedişatda bilmirəm. Çünki ssenaristlərimiz, maşallah, elə işləyirlər ki, bir gün gördüm, bəlkə mən də dəyişdirə bilmək olmaz. Amma bu bir zarafatdır, mən dəyişə bilməzdir, onları asaram. Dədəmalının yeni ortaqlarından biri də Leyləkdir. Bəli, Leyləyin Şahmarla nə əlaqəsi var? Komaya düşən Şahmar ayılacaqmı? O bütün yaşananları xatırlayacaqmı? Leyləkdir də, nə deyim, Leyləkdir də bu. Ay, bu Leylək mənim yadımdan nətər çıxıb, hə? Leylək obrazı çox gözəl obrazdır. 33 dənə bunun övladı var. Hələ bəlkə də artım ola bilər, bilmirəm, amma onu senaristlər deyəcəkdir. Hə, ehtimal var. Dədəmal serialının senari müəllifləri Elsəvər Cəmal, Azər Səlimli, Tərlan Nuryaşar və Səbuhi Bayramovdur. Serialın quruluşçu rejissoru Vüsal Məmmədov, quruluşçu operatoru Mehdi Yaqubov, prodüser Şahin Yusifovdur. Rolları xalq artisti Yasin Qarayev, tanımış aktyorlar Nəzakət Məmmədova, Kənan Yusifov, Gülmira Fərzəliyeva, Könül Yusif qızı, aktyor müğənni Coşqun Viləş və başqaları canlandırır. Yaradıcı heyət serialın baxımlı və maraqlı olması üçün yorulmadan çalışır. Dədəmalı hər cümə günü saat 21-də, təkrarı isə hər bazar saat 16-15-də ARB TV Nefrində yayımlanır. İzləməyi unutmayın.